Salam hər vaxtınız xeyir hörmətli izləyicilərimiz. Bu gün sizə Xırdalanda 8 nömrəli məktəbin yaxınlığında belə bir gözəl 2 mərtəbəli 4 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Evin həyətinə sərbəst şəkildə 2 maşın yerləşir, belə bir geniş həyəti var. Qazı su işığı daimidir. Evin içində son tamamlanma işləri gedir. Sənət, kupça, qaz, su, ışıq qeyd etdiyim kimi daimidir. Bura evin giriş hissəsidir. Solda qonaq otağı yerləşir. Belə bir qonaq otağı var. Ev alıcılarımıza tam hazır şəkildə təhvil veriləcək. Işıq yanmalığı üçün biraz qaranlıq görsənə bilər. Üzürüz. Bura mətbəxidir. İkinci mərtəbədə 3 otaq yerləşir. Birinci mərtəbədə olan sanitar qovşağıdır. Və qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşən yataq otaqlarından biridir. Ümumi 3 otaq yerləşir, qeyd etdiyim kimi, ikinci mərtəbədə. Qiymət də çox yaxşı qiymətə satılır, 57 min manat start qiymətdir. Real alıcılara cüzi endirim olacaq. Burada isə digər yataq otağıdır. Yataq otaqları genişdir, işıqlıdır və balkondur. Öz həyətinə baxan balkonu var. Bu da yerləşir digər yataq otağı. Və ikinci mərtəbədə olan sanitar qovşağıdır. Əlavə nə sualınız olsa evlə bağlı, zənşurub ətraflı məlumat alıb, gəlib evə baxa bilərsiniz. Digər yeni videoları izləmək üçün kanala abunə olub, videoları bəyənməyi unutmayın. Bugünə bu qədər, sağ olun.